Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Şəhid Səbuhə Əhmədovun qardaşı Sənan Əhmədov dələduzluqla üzləşib. Bu barədə şəhidin qardaşının dostu Elyar İslamoğlu məlumat verib. Uşaq evində böyüyən şəhidimiz Səbuhinin qardaşı Sənana xarici nömrədən zəng edilib. Zəng edən şəxs bloger Hüseyn Həsənovun qohumu olduğunu qeyd edərək, Sənandan pul köçürmək üçün hesab nömrəsi istəyib. Sənan hesab nömrəsini deyib. Daha sonra ondan göndərilən kodu deməsi istənilib. Kodu deyən kimi kart hesabındakı pullar çəkilib. Zəng edən şəxs Sənanın şəhid qardaşı olduğunu bilib, Azərbaycan dilində danışırmış deyə İslamoğlu Facebookda yazıb. O, Sənan Əhmədovla əlaqə saxlayan şəxsin nömrəsini də yayıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi Elşad Hacıyev məsələnin nəzarətə götürüldüyünü bildirib. Hərbi qulluqçulardan rüşvət alan ən saylı hərbi hissənin zabiti həkim Vəli Quliyev həbs edilib. Hərbi hissənin tibb məntəqəsində həkim işləyən Vəli Quliyev müxtəlif vaxtlarda hərbi qulluqçulardan pul alaraq onları müalicə adı ilə hospitala göndərib. Hüquq mühafizə orqanları tərəfindən keçirilən araşdırma zamanı Vəli Quliyevin əməllərinin üstü açılıb. Xəstəlik sənədi verilən hərbçilərin əksəriyyətinin müalicəyə ehtiyacının olmadığı, rüşvət verməklə hospitala göndərildikləri məlum olub. Vəli Quliyev barəsində Cinayət Məcəlləsinin 311.3.2-ci maddəsi ilə cinayət işi başlanaraq barəsində həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, Quliyev Vəli Bəkiroğlu vətən müharibəsindəki xidmətlərinə, Qubadlının və Füzulinin azad olunmasına görə medalları ilə təltif olunub. Yazıçılar Birliyinin qurultayında bəzi jurnalistlərin hərəkətlərini görəndən sonra bir daha əmin oldum ki, mətbuatımızın saflaşmasına ciddi ehtiyac var. Bunu Mətbuat Şurasının sədri Rəşad Məcid deyib. Məcid jurnalistlərin yaşlı yazıçılarla, alimlərlə kobud davrandığını bildirib. Heç bir ədəb ərkan gözləmədən, bütün etik qaydaları tapdıyaraq yaşlı yazıçılarla, alimlərlə kobud davranan, mikrofonu müsahibin ağzına dürtən, əndazə gözləmədən, qarşılıqdan və tünlükdən faydalanıb müsahibini hövsələdən çıxarıb zorla istədiyi cavabı qoparmağa çalışan qalmaqal təşnəsi bu jurnalistlərin hərəkətinə heyrətlənməmək mümkünsüz idi. Bəzi özünü media adlandıran, gözə görünməz sayt idarəçilərinin sensasiya yaratmaq naminə gəncləri əllərində oyuncağa, robota çevirməsini müşahidə etmək də məyusluq doğururdu. Amma orada kübar, özünü sözünü bilən, müsahibə almaq üçün icazə istəyən, sərt suallar da mədəni şəkildə ünvanlayan peşəkarlar da vardı. Jurnalistkamız belə peşəkarlara sövkənib inkişaf edə bilər. Babam mənə kör deyib, gəlib gedəni vur deyib, əxlaqını peşə prinsipi kimi qəbul edənlərlə yalnız xaosa yuvarlanmaq olar. İctimaiyyətin qınağı, peşəkar jurnalistlərin dəstəyi və media haqqında qanunun tələbləri ilə bu qarışıqlığa son qoyulmasının mümkün olacağına inanıram, deyə Rəşad Məcid vurğulayıb. Qeyd edək ki, ötən gün keçirilən Yazıçılar Birliyinin qurultayında gərgin anlar yaşanıb. Azərbaycan Yazıçılar Birliyinin birinci katibi Çingiz Abdullayev qurultay üçün ayrılan 203 min manatla bağlı ünvanlanan suala sərt şəkildə cavab verib. Abdullayevin jurnalistə bu şəkildə cavab verməsi sosial şəbəkələrdə müzakirələrə və tənqidlərə səbəb olub. Sələ utanmırsınız, xalq yazıçıdan soruşursunuz pullara. Özün ölmür sən utanmırda. Yox, soruşmamalıydın. Heç olmasa məndən soruşma, özündən. Yox da, mən gene deyirəm, nə qazanışır, nəyi ki? Ev dustaqlığında olan vəkil Elçin Sadıqov Bakıdan çıxışına icazə verilməsi üçün məhkəməyə müraciət edib. Binəqədir rayon məhkəməsi vəkilin ərizəsini təmin etməyib. Elçin Sadıqov qərardan apellyasiya şikayəti verib. Vəkil bildirib ki, ev dustaqlığı ilə bağlı məhkəmə qərarlarının əksəriyyətində şəxslərə Bakını yox, Azərbaycan ərazisini tərk etmək qadağan olunur. Sadıqov bununla vəkil kimi fəaliyyətinin məhdudlaşdırıldığını deyib. Həbsimdən əvvəl müxtəlif bölgələrdən olan müvəkkillərimin işlərini götürüb onların hüquqlarını müdafiə edirdim. Mənə paytaxt ərazisini tərk etmək qadağası qoymaqla həm də həmin şəxslərin müdafiə hüququ pozulmuş olub. Vəkillər müstəqildir. Onların fəaliyyəti heç kimdən asılı deyil. Mən bölgələrdə vətəndaşların hüquqlarını müdafiə etmək üçün kimdənsə icazə almalı deyiləm. Binəqədir rayon məhkəməsinin qərarını qanunsuz hesab edirəm və həmin qərardan apellyasiya şikayəti vermişəm. Ümid edirəm ki, Bakı Apellyasiya Məhkəməsi ərzəni təmin edəcək deyə o vurğulayıb. Xatırladaq ki, Elçin Sadıqov bir müddət əvvəl Xural İnternet Televiziyasının rəhbəri
nəfəri əvəz Zeynalı ilə birgə həbs olunub. Vəkil Cinayət Məcəlləsinin 32.5, 311.3.3-cü maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barəsində həbs qəti imkan tədbiri seçilib. Sonradan Sadıqov Bakı Apellyasiya Məhkəməsinin qərarı ilə ev dustaqlığına buraxılıb. Həmin qərardan ona bir sıra qadağalar qoyulub ki, onlardan biri də ev dustaqlığı dövründə Bakı ərazisini tərk etməməklə bağlıdır. İranda partlayış baş verib. Partlayış Xuzistan əyalətinin mərkəzi Əhvaz şəhərində yerləşən oksigen zavodunda qeydə alınıb. Əhvaz şəhər bələdiyyəsinin yanğın söndürmə idarəsi və təhlükəsizlik xidmətinin rəhbəri İbrahim Qəmbəri hadisə nəticəsində 4 nəfərin həyatını itirdiyini və 1 nəfərin yaralandığını deyib. O, yerli vaxtla ötən gecə saat 20:20-də baş verən partlayışın səbəbinin hələlik məlum olmadığını və qəzanın səbəblərinin araşdırılmasının bugündən başladığını bildirib. Ermənistanın baş naziri Nikol Paşinyan oktyabrın 31-də Soçidə keçiriləcək üçtərəfli görüşdə hətta ölkədə hakimiyyət dəyişikliyi təhlükəsi olsa belə sülh müqaviləsinin Rusiya variantını imzalamayacağını bildirib. Bu barədə Hraparak qəzeti məlumat yayıb. Paşinyan onu da deyib ki, xalq hakimiyyətin tərəfindədir və o Rusiyanın təhdidlərindən qorxmur. Həmçinin bildirib ki, Azərbaycan prezidenti İlham Əliyev də qərb variantının əleyhinə olduğu üçün saziş yaxın vaxtlarda imzalanmayacaq. Azərbaycan gərginliyi saxlamaqla dəhliz məsələsində istədiyinə nail ola biləcəyinə ümid edir deyə qəzet qeyd edib. Azərbaycanda səfərdə olan zaman yol qəzası keçirən Türkiyənin Ədalət və İnkişaf Partiyası sədrinin müavini Binəli Yıldırımın və partiyanın İstanbullu deputatı Şamil Ayrımın son vəziyyəti məlum olub. Bu barədə Türkiyənin vitse-prezidenti Fuat Oktay özünün Twitter hesabında paylaşım edib. Oktay, Binəli Yıldırım və Şamil Ayrımı xəstəxanada ziyarət edib və vəziyyətlərinin yaxşı olduğunu bildirib. Onlar evə buraxılıb. Qeyd edək ki, Binəli Yıldırım və Şamil Ayrım oktyabrın 20-sində Cəbrayıldan Zəngilan Beynəlxalq Hava Limanına qayıdar qəzaya uğramışdı. Rusiya diplomatik kanallar vasitəsilə Konstantin Zatulin və Margarita Simonyana Ermənistana giriş qadağasının aydınlaşdırılması üçün İrəvana müraciət edib. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaharova deyib. Biz dərhal diplomatik kanallar vasitəsilə bu məsələnin təsdiqlənməsi və aydınlaşdırılması üçün müraciət etdik. Bu təsdiq olunarsa, onların addımını qeyri-dost və müttəfiqlik münasibətlərinə zidd hesab edəcəyik. Rəsmi təsdiqdən sonra reaksiya veriləcək. Onlar ənənəvi olaraq müttəfiqlik əlaqələrinin hərtərəfli inkişafının tərəfdarıdırlar. Onlar ictimai xadimlərdir, deyə o bildirib. Qeyd edək ki, Konstantin Zatulin və Margarita Simonyan Ermənistan üçün persona non grata elan olunub. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.